Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Aldığımız etibarlı mənbələrdən bələncinə informasiya aldıq ki, deməli İlham Əliyev istəmir ki, Türkiyə ordusu Azərbaycanda qalsın. Təbii ki, Putin onun qulağını burub və Rusiya ordusu Azərbaycana girməyə hazırlaşır. Türkiyə ordusu çıxandan sonra. Və Rusiya ordusu bilavasitə gedib Naxçıvanda hərbi baza qurmaq istəyir. Əgər Rusiya ordusu Azərbaycana girərsə, Naxçıvana girərsə, bu həm Naxçıvanın getməsi deməkdir və Türkiyə sərhədlərini təhlükəyə atmaq deməkdir. Biz azərbaycanlılar hər vəzlə çalışmalıyıq ki, Türkiyə ordusu Azərbaycanda qalsın və İlham Əliyev Rus qoşunlarını Azərbaycanın sərhədlərinə belə girməsinə icazə verməsin. İlham Əliyev Rusiya ordusunu Azərbaycana salarsa, bu Azərbaycanın gələcəyini təhlükəyə atır və sual işarəsi qoyur. Azərbaycan xalqı mövcud olacaqmı ya olmayacaqmı? Xahiş edirəm ki, oturun dərindən düşünün. Həqiqətən də düşünüləsi bu məsələdə çox bir şey var.